Hoş gördük herkesi. Demek bu videomuzda biz ne ineceği? Erem Kesbank'tan. Çoğumuzun korkulu rüyası var. Məlim, Erem'in izahı gelsin. Məlim, Erem'in izahı gelsin. Məlim, Erem'in izahı gelsin. Bak oradan mövzulara baka gelirik. Evvel ismi sifatı sayıb. Belə gəlirik. O evvelki mövzuları izah edir. Narahat olmayın. Ama siz de bize dəstək olmaz. Ne eləmək lazımdır orada? Belə bir düğmə, like düğməsi var. Onu basırıq. Siz onu basırsınız. Mən zifi alıram ve xoşbəxt olurum. Orada ki, bəyənməyi unutmayın. Nə işin pulu yazmır, nə parmağı qanqırın eləmir. Düzdür. O gün biri yazmışdı, mənim bəs su pulu gəlir, o da gəlmiş. Deməli belə, heç meqabayt da geçmir ona. Başlayalım. Deməli, xalqımızın səhvlərinə baxacaq. Haydi, incidin məni. Səhvdir. Bir dənə dördə baxaq. Aha. Bir dənə dördə baxaq. Deməli, bir, iki, üç, dörd. Bunu da kim PDF-ləşdiribsə ona dayaz təşəkkürüm bildirirəm. Hansı nümunədə sa ilə amonim olan söz işlənir? Nədir problem burada? Bir dənə, A variantı səbirli olun da, bak, kökü yox. Kökü bir də imkan verir. Görsəniz, mən bilmirəm, kömək edin. Orada leksik çəkilici başlanan sormaya bakmalısın. Aydındır mı? Burada da 40-40'ım. Yenə başlanan sormaya bakırıq, görürük ki, bəli, orada şey yoxdur. Aydındır. Gəl, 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 gəl. Gəl, burada səni görsünlər. Gəl, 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 gəl. Niye geçirsin? Farkı yok. Biz baştan sormaya bakırız. Bize maraqlı değil. Baştan sormaya bakmalıyız ki bilək ki o nədir. Aydındır. Ha. Ne 8? 8. 8. Telefon. Ha. Bütün nümunələri seçin. Tərkibində say var. Bu nədir? Bu zərfdir. Bu heç bir halda say ola bilməz. Deməli bunu getdi. O qədər. O qədər də saydı. Bəli saydı. Ne təklif edirsən? Bir cədək, o anı mənə bıraxın. Evet. Təklif. Əvəzli. Nə əvəzli idi ki o qədər? Yox, səbirli ol, bir də gözlüyün. O qədər, bax, imtihandasan. İmtihanda qarşına qeyri-müəyyən əvəzlik. Nə əvəz edib? Qeyri-müəyyən əvəzi nə əvəzləməzdir? Hə, deməli bu ikini götürdü. Sonra gəldi, tərkibdə say yoxdur. Demişdik ki, sayısı hesabı sözü nədir? Saydır. Maraqlı bir şeydir. Bir nədir bəs? Ədad. Deməli, nə götürməliyəm? 2 ilə 4 abəndi. Hə. Sıra sahib tərkibini istənilən halda leksik şəkilçilər fikri düzdür. Hə. 11-in. Necə? Fərqi nədir? Onu da sözü çevirsin leksik şəkilçilər. Yo, tamamdır. Sənə demiş yazılışında. Orada mürəkkəb sıra sahib. Amma səslər var. Boş söhbətdir. Davam eləyək. Hə. 9. Yalnız bir xanasında yanlış verilir. Cümlədə miqdar sayı var. 153. Cümlədə sıra sayı var. Var. Bunda hər iki xana nədir? Düzdür. Cümlədə miqdar sayı var. Var. Cümlədə sıra sayı var. Xeyr. Çünki bu nədir? Modal sözdür. Bəli. Cavab burada ödədik. Bəbəndir. Bəs digər variantlara baxaq. Baxaq da hər ehtimalı. Bir də görsək aşağıda yazılır ki, müəllim hamısına baxın da. Hə. Hamısına baxaq. Deməli, burada C bəndir. Məhsul 2-də 1-i. Miqdar sayı. Tanım filanıncı, burada sıra sayı. Deməli, burada hər iki xanası 4. Sonra D bəndinin axırıncı sıra sayıdır. Burada miqdar sayı yoxdur. 2-2-3-3 gəzməz. Nə demişdik? Eyni rəqam təkrarlanmasa bu nədir? Zərddir. Burada hər iki xana yanlışdır. Problem o idi ki, mininci öz işini bilmir. Mininci öz işini bilmirdi. Burada sayı filan zərd yoxdur. Bir dəfə burada zərddir. Burada da sayı filan yoxdur. 14. Nümrəti sözü silsək, aşağının sayına təsir etməz. Və necə? İki cüd ayaqqabı. İki cüd ayaqqabı neçə dənə ayaqqabı? Cüdü çıx oradan. İki ayaqqabı. Səbəli, bir dənə gözlük. Nə bəl? Bak, yanındakını istədə adına, sabadına istifadə edə bilərsin. Heç mənə ehtiyac yoxdur. Pulu niyə dökürsən bura? İki ayaqqabı yerini, bir ayaqqabı yerini deyənsə sayıq orada. Əlbəttə ki. O dərdir, bir dənə burada 4 tane ayakkabı koyarsan 1-2 diyeceksin. 2-3 kimdir? Yaşad Məlli. Xahiş edirəm. Bunu göndereceğim yanıma. Bura təzən abituriyent mi ölməsə sahibi de buna izah edəcəm. Xahiş edirəm. Yığıb məni boğaza. Hə. Sonra. Neçə? 15. Yaşad Ümumiyyətova'dan buradan salamlar. Dostumuzdur, kardeşimizdir. Buradan salamlar. Onda ilişməyə de biz anda dostla tanışa ilişkidir. Hə. 15-ə ne olur? Hə, müqayisə cədvəlindən uyğunsuz variantı tapın. Ay Allah. Oy, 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 oy. Kəmiyyət zəfiri rolunda çıxış edə bilər.
zərfli rolunda. İstənilən halda bilək, şəkli tuva, halda ona cavab verə bilər, təyin və xəbran çıxır, quruluşu sadə ola bilər. Hə? Təbii ki, B. Çünki kəmiyyət zərfli olsa, ah, çox xeyli sözü. Biz ona nə deyəcəyik? Zərf deyəcəyik, bu qədər sadə. B bəndi. Hə, mən buna niyə baxdım bu saat? Hə? Bax, elə deyil. Sənə demir ki, yazılışına mütləqlə iki şəkli çıxar. Sən, məsələn, bunu necə oxuyacaqsan, bax, ağır. Məsələn, bu sözü necə oxursan? Ey, bunu necə oxursan? Beşinci. Hə, beş demədin ki, beşinci. Bax, əgər sənə yazılış dedir, sən onda axılsan. Davam eləyə. Mən 17-də... Hə. Bir yerə baxım mən. Buyur. Hə, mən sən 17-də bayaq dediyik bu iki çox məhsulda. Onu sırf iki cür düşünmək onu deyək. Say müstəqil cümlə üzvüdür. O sənə nə deyir ki? Deyir, say müstəqil cümlə. Çox məhsullar sahəmiz var. Yəni, olduqca məhsullar. Yəni, bunu anlaya bilmirəm, mən dəqiq deyiləm. Düzdürmü? 19-cu əsrdən bəri burada qoşmalı ifadədir. Say müstəqil cümlə özü deyil. Bax, burada nə demişdik? Məsdərin qabağında, məsdəri görsəm, qabağında nə olmaz? Təyin olmaz da. Deməli, biri bu. Qaçaqlar 5 adama əsəb götürdüklərini. Yenə də xeyli sifət var. Qabağında nə olmaz? Təyin olmaz. Gül kimi 3-4 var da niyə özümü yoruram ki? Niyə yoruram özümü? Ötürmüşdüm, 2 manatlıydı sadəcə mənə. O 2 cür anlaşılır da, mən orada əminliklə fikirlər sürə bilmirəm axı. Mən də əminliklə fikirlər sürə bilmədim, variantı, bəli, götürə bilmədim. Çəkliş gedir də inşallah, günə vurmusam. Hə. Sonra? 26-ya qədər. 20. 20. Nəyə baxalım? Aynən Y variantı. Deyir ki, say cümlə, müstəqil cümlə özvü deyil. Müstəqil cümlə özvü deyil. Deməli, mənə lazımdır ki, mənim bilincilərim, baxıram ki, bəli, cümlə özvü deyil. Say isim birləşmə tərəf deyil, tərəfdə axı. Bunu ödür, bunu ödəmir. Mənim bilincilərim isim birləşmə deyil. Aa, tərəfdə deyil. Can, can, can. Orada təhsil nazirliyindən deyiblər, elmə təhsil nazirliyindən ki, ola bilərsiniz sualın şərtini səhv başa düşəsiniz, nəsə ki, ola bilər, problem yoxdur. Siz yəni bir variant götürün. Bəli, imtihandan sonra Gmail vasitəsindən yazırsan onları, bir videomdan bunu demişəm. Gmail vasitəsindən yazırsan onları nadizana şəkildə ki, mən sualın şəhərini səhv oxumuşam. Uçan xalça ilə gəlirlər, harada olsan, gəl, konum atırsan, uçan xalça ilə gəlirlər, səni götürürlər, hansı məktəb etsin, orada oxarıb təyin edilir. Üstəqəm, ya vağzalı sadalar olur. Dəyişib Mendelsoy manasında verə bilər. Davam edək. Səhv oxu. Biz çox rahatsız. Ay, müəllim, elə bildim ki, tərəf deyir, hə? 27, 26. Nə olub 26-ya? Baxa, say təyin rolundadır. Bax, birinci mərtəbəyə çatanda, anda əndə, gördün, feyli baxama, qabağına təyin olmasın. Biri çıxmalısın, düzdür mü? Sonra gəldim. Günaz kiminsə gəlib düşündüm, əlindəki 8 top parçanı masanın üstünə qoydu. Var da burada, götürdüm. Sonra dağdan gələn sərin külə bizə bir neçə gün burada gecələməyə imkan verdi. Hani say burada? Götürməmsin. Keçdik böyle. Say tamamlıq rolundadır. Bu il məhsulun 3-də 1-ni. Bu ismi birləşmədir. Üstə gəl məhsulun içində. Bəli, biz nə demişdik? Hər hansı bir ismi birləşmənin tərəfinə bir cümlə özü deyə bilməyik. Bilən birinci növbəşdə. Söhbət 2-dən, 3-dən və ya feyli birləşmədən deyil. Əvvəlinciləri ambara yığdılar. Ay Allah. Deyə burada. Bax, onunla da bağlı təhsil nazirliyindən xüsusi bir paket hazırlanıb ki, əgər birini artıq bir nəsli götürmüşsənsə, bizə deyil, bax, belə deyiblər. Cavab nə oldu indi? Deyil, 2-5 bəyən. Bir nəsələ verir bəyən. Feyli sinətin də qarşısında təyin olunur. Olmur, feyli birləşmənin qabağ. Hə, təsləməyəndir. Hə, davam. 32. 32-yə qədər. Bütün də. Hansı hökum yanlışdır? Eyni sayın, söylün təkdir, ibarət mürəkkəb sayı var. Var, rəqəm demir, ha. Çoxlu-çoxlu. Məsələn, eyni rəqəmdən bu mümkün deyil. Məsələn, çoxlu-çoxlu kitablar. Olar. Aydındır. Sonra bir tərəfin leksik mənası olmayan, bir tərəfin leksik... Azmaz. Bəli, azmaz. Yəni, tərəflərindən biri ayrıqda işlənə bilməyin. Var. Bir tərəfi düzəltmə olan mürəkkəb sayı yoxdur. Niyə yoxdur? Bəli. 11-ci. 11-ci. Bir tərəfi düzəltməyə. Bir qədər sanki izah etdik, isim yalnız təkdə ola bilər. Bu da doğrudur. Bir az, bir qədərdən sonra gəlin isim təkdə olmalıdır. Miqdar sayılır, müqdar olmalı çıxış edə bilər. Bəli.
Mesela diyorsan ki 5, bu 5 demez. 5, 3'den böyüktür. Düz, ne? Ne böyüktür? Neden? 3'den. Neçe neçeden yukarı, ne neden? Ama bence o A değil. Bak bununla bağlı paket yoktu artık. Ay benim var axla, bir tarafı düzeltme o. Cevap C'di Xadice, C, C. Bəs mənim 11-ci sayı yazıldı deyirsən. Ha, o var deyir. Oy. Düz yazdım. Oy. Mən niyə gəldim? Gül kimi Naxçıvana dincəlirdim. Mən niyə gəldim abi? Niyə gəldim? Hə? 32. Təsəvvür edək ki, ödək də. Aşağıdakı cümlə nöqtəyə yenə say var. Həmin sahə haqda nələri əminlə demək olar. Tədbirə, məsələn, nə yaza bilərəm? 5-ci sinif yaza bilərəm. Yaza bilərəm. Bir sıra yaza bilərəm. Ha, əla. Qurusa növünü əminlə deyə bilərəm. Xeyr. Çünki mürəkkəblə yazdım bura. Düzeltme de yazdım. Hansı cümle özünü bəli, avtomatik ne olacak? Təyin olacak. Təkil ilk şəkildi olub olmadığını əmin edə bilərəm? Xeyr. Belə də var. Sayın mənim növünü əmin edə bilərəm? Xeyr. Cavab ne oldu burada? A, ye, cavab A. A, ye. Hə. 34. Bu nə istəyir bizdən? Cədvəl əsasən uyğunluğu müəyyən edin. Öyləyə də. Sayın yazın səhvə yol verdi. Deməli, 8-ci də burada nə olmalı deyil? İşarə olmalı deyil. Birincilik nədir? Belə bir şey yoxdur. Bu düz, bu düzdür. Yəni bu düzdür. Bunlar səhv, bunlar götürdü. Sayın yazısı düzgündür. Bəli. Sonra 2.10'dan 5 yox, 10'da 5. Buna çıxdı. Yüzlərcə də düzdür. Cavabım nə oldu? Deməli burada nəyi götürməliyəm? Yanlışları. Burada nəyi götürməliyəm? Doğruları nə oldu? 1 2 4 5. Nəyə qarışdırdın? Düzgün, birinci, ha, bu say deyil, bağışlayın, bağışlayın, bu say deyil. Oy, oy, üzüm ayağınızın altında salxınlar, cavab et. Bağışlayın, bağışlayın. Aciz anaşır. Lıqla say olur. Bəli, defis de o, dil edirik, defis de cansın, bəli. 38. 38. 38'e baxaq. Say, say isimləşib də, biri işlə, gəl. Tanısınlar səni. Necə sabahlamayı verdim mən? Niyə? Kesəm mən de tutmayacağım. Hey, qəşəm bir söz deyəcəkdir. Ha, deməli, biri işlər, 11-i dişlər. Kim işlər, kim dişlər? Müftada deyil bu. İsimləşməli deyil. İsimləşməlidir. Nə qədər istəsə o qədərini götür, o qədərini götür. İsimləşməyir. Ha, bir, iki, bax bu nə qədər var? Ha, bu isə aldı sual əvəzliyidir. Yəni o hərəkətə aid oldu. Əşyaya aid oldu, fərq eləmir. Bəli, bunlar sintaksisdə əvəzlik dərk kimi götürür. Bu, hə, bu yox. Çoxu danışırdı, ona görə içəridə qala bilmədim. Hə, yenə də saydı da isimləşir. Kim danışır? Çoxu. Sənin bu üçün qiymətin 2-dir, neçədir? Burada da say yoxdur. Cavab nə oldu? 1, 2, 3. O qədər dərs cavabını mən deyim. Niyə? O qədər. Yox, zəhv də olar da. O, o filankəs o qədər danışdı. Say, şşş. Zəhv də olar. Amma nə qədər sözdür? Harra fırlasın sonra bəzdir. Tamam. Eləm abi. 36. Bu da 36. Neçəsi həm sağ. Yaz, həm də başqa insanı düşünə bilər verilən vəziyyətdə. Bir çox yalnız saydı. 40 həm feildi, həm saydı. Düzdür, bu heç bir halda say deyil. Onun saydı və əvəzlikdir. Bu heç bir halda say deyil. 6 saydı və mənsubə şəkilsiz sözlü. Bu da saydı. Cavab nə oldu? Neçədə nə oldu? Ura. 41. Sayla bağlı verilən fikirlərdən biri doğrudur. Əgər cümlədə say xəbər deyilsə və əşyadan ayrıqda işlənirsə, deməli mütləq isimləşib. Əşyadan ayrıqda işlənirsə, mütləq isimləşib. Niyə? Niyə? Bəlkə, yox, əşyaya, demir ki, əşyaya aid deyilsə. Ayso, sıra sayla, həm Roma, həm də ərəb rəqəmi yazıla bilər, məsələn, 10, 7 ərəb rəqəmidir. İndi bu eyni sıra sayı deyil, amma nə bilim bu nə deyir?
Suala bakayım. Tez sertdir, kəsli sana söz benim tərkimli ola bilər. Məsələn, məhsulun üçdə biri. Əgər söz mürəkkəb sadisə, bu sözü yarın tərəflərində ən az biri mütləq ayrıca sakin işlənə bilər. Bu söz, xeyr, sayısız sahibli sözü, məsələn, təxnən etkili ayrıca sakin işlənəməz, bu da yanlışdır. Əgər cümlədə bir çox sahib varsa, ondan sonra gələn söz cəmdə ola da bilər, olmaya da bilər, bu düzdür. İndi bu, yaxşı, gəl, gələn beybəndir, sabirli ol. Bu, eyni sahi demir ki... Yəni, məsəli səhkətdir. Yox, hey, qardaş, demir ki, eyni bir sıra sayı, həm elə, həm belə. Yox, sıra sayıları həm ərəb rəqəmi yazıla bilər, həm də Roma rəqəmi ilə. Gələn nümunə düzdür. Mən nə bilim bu eynisi nə çatdır? Nə dəxli var? Belə suallar var. Bax, yenə deyirəm. Sənə sual, orada nə yazıb əbəndində? Yazıb ki, əgər cümlədə bir çox sayı varsa, ondan sonra gələn söz, demir aid olduğu söz, gələn söz, mən bunu sizə demişdim, gələn başqa şeydir, aid olduğu başqa şeydir. Bir qadın, bir kişi yanaşır, gəlir. Bu demək deyir ki, ona həyat yoldaşıdır. Gələ, aid olsun ki, həyat yoldaşı olsun. Nələ deyil? Nədir sənə bura? Nələ deyil? Hə, devam edin. Çox qoca adamlar. Məsələn, orada qocaya aid olmur ki, adamlara aid olur. Bə, 42. Əgər cümlənin sayı isimlə çıxsa, həmin cümlə haqqında hansı fikri biraz çox deyirəm işlərimə görə, üzrə sayın. Həmin cümlə haqqında hansı fikri əminliklə demək olar? İsimləşən sayı müstəqil zərflik mövqeyinə çıxış etmir, sayı əgər isimləşibsə. Məsələn, gəlin nümunə quraq görə. Məsələn, deyirəm ki, bala, qabaqda mən otur, sonuncu da sən oturarsın. Harada? Gördünüz, sayı isimləşənə zərflik ola bilərmişdir mən. Cümlələ tamamlıq var. Nə bilim, bəlkə müftədadır? Hə, sözlərdən birinə nə sual vermək olar? Bəlkə kim sualıdır? Məsələn, birincilər dərs oxuyur, kim? Xəbər sayı ilə ifadə olunmayıb. Niyə? Xəbər, say xəbər olanı isimləşə də bilər, isimləşməyə də bilər. Sözlərdən ən az birinin başlanan forması say. Hə. İsimləşmə çünki qrammatik şəkil içində olur. Düzdürmü? Hal oldu mənə. Düzdürsün. Düz, nə tər bilirəm. Ay, mən istəyir olam ya. Hə. 46-da üçüncüyə baxın. Deyir ki, gördün, gör çox ürəyə yatandır. Zəhv deyil. Ve rəqəm qoy, şey, sual verdi ona. Ürəyə yatan söz hansının kisəsidir? Xeyr. Nə demişdim? Əgər o bitişik yazılıbsa, sifətdir. Demişdi axı, əl-üzüyan sözü kimi. Əl-üzüyan, əl-üzüyan adam. Hansı adam? Oldu feyli sifət ama əl-üzüyan. Unvanlik deyirsiniz o. Və yaxud da krana krant deyirsiniz, krant deyirsiniz, nə deyirsiniz? Ama o kran dedi o. Ə, 47. Verilən cümlələrə görə cədvəldən bütün uyğun fikirləri seç. Bir gözəl bir günü geridə buraxdı, bircə qadın fikir bilir. Bax, izah eləm bu sualı, bax, diqqətlə bax. Birinci bura bax. Burada cümlələrə say yoxdur. Bu bəli, bu heç bir halda say deyil. Deməli, bu mütləq doğru fikirdir. Cümlələrə say ilə amonim olan ədat var. Bu da doğru fikirdir. Ona doğrulara mən dairə qoyacağım. Ehtimalı cümlələrə say var. Xeyr, bu da doğru, bu yanlış fikirdir. Görürsünüz? Gəldik bu tərəfə. Bircə qadın fikrini bildirdi. Bax, bu ya saypinus ədatdır, ya da təkcə ədatdır. Yəni, bircə qadın, ikicə qadın, üçcə qadın, yəni say vardır. Bir də yalnız qadın fikir bildirdi mənas. Cümlədə ədat var. Bax, bu ehtimaldır. Ehtimalı belə bir işarə ilə işarə eləyək də. Nətər, ehtimalı nətər qoyar? Belə bir işarə qoyar. Bir dənə icazə, bir dənə xahiş eləyəm, icazə ver. Cümlədə mütləq ədat var. Bəli, bu mütləq ədatdır. Yəni, hə. Cümlədə say var. Bu ehtimaldır. Ehtimalı belə işarə eləyək. Cümlədə həm say, həm də ədat var. Həm dil say var. Bu da nədir? Ehtimaldır. Nəsə, ehtimalı belə işarə eləyək. Deməli, indi mənə nə lazım oldu? Deməli, bura bu düz oldu. Deməli, mütləq doğrudan. Bir ilə ikini götürdüm. Çünki ikinə dairə çəkmişəm. Bir ikini götürdüm. Bu doğruydu, mütləq yanlışa ödəmədi. Bu da buranı ödəmədi. Gəlin ehtimalı, bu ödəmədi, amma bu neynədir? Ödədi. Cavabımız nə oldu? 1-2 aldı. Bəli. Hə? Hə, hə. 48? Toplam neçə testdir? 89. Neçə söz nümrəli söz kimi işlənə bilər? Hamısı? Bir güldan gül, 5 güldan çiçək. Siz nəyə qoyuruz? Bankaya, güldan. İki sətir yazı yazmışam. Niyə oxumursan?
İki satır yazı yazdım şam. Niye okumursan? Korktun ha? Ha, sıcağın numune getirdim. Ha, sonra. Neçə? Ağla. Spara sürətindən ilerleyir. Hansı nümunlarda fərqləndirilən süsən sayılıb olmadı, dəqiq demək olmur. Mənə bircə kitab lazımdır, mənə bircə kitab lazımdır. Bax bu, bayaqki məsələ, ya say ədatdır, ya təksə ədatdır, bir. Burada çox yemək olmaz. Çox yemək, nə qədər yemək, bir də çox xörək. Say və zərf kimi düşünə bilərəm. Sonunculuq, bu heç bir alalıqla saydır, nə qədər ki, heç bir alalıq saydır. Onun 6 qara quzusu var, onun 6 qara quzusu var. 6 qara quzu. 6 qara quzu nətər olur? Üstüyağı 6 qara. Ne, sabit eliniz oldu bu? Nə cümlədir bu? Ha, yaxşı 5 birdən. 1, 2, 5. Ay Allah. Test xatır, nə test? Sonra? 57. Dür kimi dincəli bir Naxçıvan. Deyir ki, sonunda şəkil çox maraqlıdır. Dəhələrlə baxdım. Cümlədə altından xət çəkilən söz çıxarsa nə baş verir? İkin dünya var bəs. Gəl baxaq. Sonuncu şəkil. Deməli, fərqli intiqsələrini say. Burada, deməli, bura say var da, bunu çıxarsam say dəyişər. Düzdür? Avtomatik fərqli intiqsələrin sayını dəyişir o. Düzəltmə sayın sayı. Yəni, bu sıfıra çevirirlər də. Yəni, bu da dəyişər. Yaxşı, bunu da yazdır. Amma sizə düz deyil. Nəsə? Gəlirəm. Nə deyirsən? C əvəzini B yazdın, ha? Hə? Dəyişir. Yaxşı deyirəm ki, içəridə bir adam var. Getdi. İndi içəridə adam yox. Say dəyişdi. İçəridə adamın sayı dəyişdi. Mən bir dəfə də belə danışmışdım. Bu hansı sıfır? Bu cihazı deyil mi? Hə, sıfır say belək. Hə, düzəltmə sayın sayı bunu dedi. Nəsə, təyinin sayı. Təyinin sayı. Gələ də bu eyni şey. Bu da dəyişdi. Təyin vardı, daha yoxdur. Sadə sözlərin sayı, bu düzəltmə sözü, bunun məsələyə dəxli yoxdur. Cümlə üzvlərinin sayı dəyişəcək də, çünki təyin çıxıb azalacaq. Oldu nə? ABC-yə hardadır? Nə? B variantı. Sonra? Sonra? 58. Say kökü ola bilər, tərz hərəkət zərfini ola bilər. Bəli, birgə. Zaman zərfinin, bəli. Yox, onda deyilim. Çoxdan. Çoxdan. Sifətin, bəli, ikilik, üçlük. Əvəzliyin, biri. İcma növdə olan feylin, bəli. Birləşmiş. Hə, niyə? Azaltdırma. Nə dəxli bu? Azaltdırma. Demə, hamısı da. Sonra. Saylardan biri boş qalan heç birinə yazıla bilməz. Gəl baxaq. Hə? Baxaq da. Çoxlu sözü. Bura yazıla bilməz. Yazı düzgünü. Bura yazılıraq. Düzdür. Hə, sonra gəldik. 7 bura yazılır. Bura da yazılır. Düzdür mü? 5 də elə. Bir sira nədir? Təzə saydı bu. Bura yazıla bilmir. Bir sira. Bura yazıla bilmir. Bura da yazıla bilmir. Burada sərbəst deyil. Bəli. Görsən, bax nə yazıb? İzah etdiyi. Özdən sonra gələn demir. İzah etdiyi. Döndərim. Dən baxma. 60. Hansı cümlə say olub olduğunu əminiyyə demək olmur. Hə. Onlarla məsələ müzakirə edilsə də, onlarla məsələ. Burada. Niyə baxaq? 6 sınıq olan divanı dəyişdirmək lazım idi. Amma burada, buna görə baxmışsın. Amma burada, bu var, donsun. Başa düşdün. İlk sözə baxmışsan, cümləni axıra kimi oxumamışsan. Qəs. 61. Əgər cümlələ düzəltmə sayı varsa, nə? Demək istəyirəm ki, bu qoyduğunuz bir sualları bir tərtəkrar tutub, mən görə bilmək. Nə deyirsən? Bu, astaraydı. Hə. Sualları görməyəm, icazə verir. Yervi deyək. Yervi deyək, buradan başqa yerdə istəyirəm. Oy. Oy. Ürək. Hə, 61. Əgər cümlədə düzəltmə sayı varsa, nə əminsin demək olar? Cümlədəki sözlərdən ən az birinin kökü sayı deyir, xeyr. Cümlədə mürəkkəb söz yoxdur. Niyə? Sözlərdən ən az bir leksik mənası var, ura, yəni çünki orada say var. Say ya ıncı ya da lavlar şəkildən düzəlib, xeyr, lili də ola bilər. Cümlədə zəhlik yoxdur, niyə? Yalnız C. Hə,
65. 62. 62, 63. 3. Hə. Başlanan çorma doldu. Hə, başlanan çorma dediyinə görə onda bu dır leki şəkilçidir. Başa düşdün? Başlanan çorma dediyinə görə artıq bu bəli, bu belədir. İndi deyir ki, həm say, həm feyir kimi düşünə bilər, xeyr. Çünki birini mən heç olsa düşünəm mən. Getdi. Yalnız feyir kimi düşünə bilər. Yenə də alınmır. Düzdür? Buna da alınmır, buna da alınmır. Ortaq deyil. Fərqli cəhətlər. Təkin leki şəkilçi var. Bəli. Yazıcı və tələbizi fərqlidir. Məsələn, 70 fərqlənmir, amma bu da fərqlənmir. Bəs leksik şəkilçi olanda fərqlənmir? Kim götürdü ki onu? Cavab verdi. Anlamadı. 66. 65. Asıl tərəfi qeyri-məngərək halda olan isim birləşmənin tərəfi. 5 rəqəmi. Necə? 5 rəqəmi. Qeyri-məngərək halda olur 5. Anladıq, hə. 5 rəqəmi. A hərfi, 5 rəqəmi. Dəyişə bilməyəniz də amma sanca. Nə dəyişə bilməyən, hə? Bəli, olma bilməyəniz də. O necə fikirləşdi, Necad? Necə fikirləşdi? İn artır, nə? 5-ci rəqəmi. Yox, deməli, bəziləri yox. Mən, məsələn, Nəsim bazarında olar tipi. Hə, hə. Nəsim bazarında. 5 rəqəmi. Bax, buradan burakı birləşmədir, hə bu? Üzüvlənməyən cümlədir. Səhv sualdır bu. Niyə? İzah edirəm, səhv. Bəli, izah edirəm. Deyir ki, say yer ala bilər. Az tərəfi qeyri-məngərək olduğunu isim birləşmənin tərkibinə yer ala bilər. Mürəkkəb sifətinin tərkibinə yer ala bilər. Məsələn, 15-lik. Yer ala bilər. Xitabın tərkibində ola bilər. Ey birincilər! Az danışın. Ola bilər. Üzüvlənməyən cümlədə yer ala bilər. Niyə? Bu sual qüsurludur. Üzüvlənməyən cümlə o deməyəcək, o cümlə özü olmaz. Bax, xitab ola bilər orada. Bayaqki gün mənə buraya... Bəli, haqlısan, haqlısan. Düzəltmə zərfin tərkibinə yer ala bilər, bəli. Ona görə burada cavab A bəndə olmalıdır. Amma bunlar cavabı veriblər deyəsən, D bəndə, eləmi? Çox nahaq yerə. 66. Bunu deyirsiniz? İkincini. Çox nahaq yerə, yəqin təzə tapıblar. Saydır, sonuncu saydır, bu say deyil, bu say deyil. Bunu görə say götürür, bu say deyil. Hə, 1-5, hani o? Amma əvvəlki suallarda eyni son sözü. Necə? Eyni rəqəmin. Bala, qarışdım mənim bir gün. Hə? C düz çıxıb o yada. C düz çıxıb? Mənə C götürdüm də. Kimsə də dax səhvdir. Hə? Tamam. 70? 70. 70-də nə deyil? Doğru yanlış. Deyir ki, cümlənin əvvəlində işlənən say həmişə özündən sonra gələn sözün miqdarını və əsasını bildirir. Xeyr, aid olduğu sözün. Yəhdüz məni boğaca bu gələn sözün fikri. Hə, deməli bu nə oldu? Yanlış. Filan sözü həm düzəltmə, həm də mürəkkəb sayın tərkibini işlənə bilər. Filancı filan qədər. Bəli, düzdür də, filancı və filan qədər. Bu uşaq, qədini bilən yoxdur buna, plastikdən bilən ağacaqdır. Kəsir sayları rəqəmlə ifadə etmək üçün mütləq durğu şərtini istifadə etmək lazımdır. Nuri 3. Kəsir sayına mən niyə çay əlavə edilməyəm? Durğu şərtini. Bu nədir? Yanlış, düzdür. Sıra sayların başlanan sorması ilə kökü heç vaxt eyni söz ola bilməz. Bəli. Çünki o da mütləq leks şəkilçi var ya da o nədir? Müəkkəbdir. Deməli, bu da nədir? Ya, doğru fikir. Nə oldu? Bıdı acı. Bıdı acı hardadır? A bəndə, bunu yaxşıdır, bunu tapa da yaxşıdır. 75. 75. 73. İrəliyirik, irəliyirik. Bir çox say aşağıdakı sözlərdən hansının miqdarını bildirə bilməz? Cəmlənməyən isimlər. Öl ölüb fərqindən düzü boş qoymuşuq. Ola cəmlənməyən isimlər. Ha. Bir sonun söz isim cəmdə olmalı deyil, izah elədi söz. Hə? 75. 50, 1000, 80, 70, 10'da. Başlanan sormada olan sözlər verdik. Başlanan sormada. Başlangıç. Başlangıç. Necə? 10'da sözü necə sayılar başlanan sormada?
Zarf değil mi o? Tamam. Yetmiş sekiz. Evet, hiç olabilirdi, öyle değil. Filanıncı. Feilden ne kadar sahip celeri? Feili götürmüşsün, sifatı niye götürmemişsin? Evvelinci, ahırıncı, bir de evvelinci, ahırıncı, sonuncu. Ha, mürekkep üz üstüne, ben düzeltmelere bakıyorum. Üzüm ayağınızın altına, ne olur. Ben düzeltmelere bakıyorum. Sonra. 79. Ha. Olur. Ne olur? Özel değiller, bile. Ha, hem sifatının sağ için ortak sual, hansı sualı olabilir? Aa. Hem sifatının sağ için ortak şekli, gizli şekli, süperi. Bəli, çoxlu söz. Hem sual, hem nazar için ortak sual, ne kadar sual olabilir? C. Hem sual, hem nazar için azıq şeklisi olabilir. Az azıq yedim, bəli. Hamısı, bir de hamısı doğruya getirdi. Ha, cevabı da açıqmalıdır. Ne çıkmalı? Kimin səhvidir bu? Ne yazırsan? Altın var, o bir tane. Azacık, mesela azacık danıştın. 80. Bir ihtiyarı bir cümlede say var. Ve hemen say ismi miqdarını bildirir. Sabırlı o. İsmi miqdarını bildirmir. Belki sifatı miqdarını bildirir. Düzdür. Demek say kurusu sade değil. Ben bu vaxta hiçbir fikir düzeltmeyeyim. Say neyden sonra cevap verir? Hayır, belki miqdardır. Getdi. Mütləq yanlışdır. Say cümle özvi deyil. Hey, cümle özvi orada bilir, olmayadır bilir. Ehtimaldır bunlar hamısı. Say cümle daxilinde kim sonra cevap verir? Bu da ehtimaldır. Ha, bunlar aklı ikisi ehtimaldır ve doğrudur. Çünkü hemen söz sıra sayı da olabilir, miqdar sayı da olabilir. Hısırın. Ha. Miqdarını bildirmir sen. Say ismi miqdarını bildirmir. Demir ha, hiçbir şey miqdarını bildirmir. Bak, həmin söz, hemen say. Sözün miqdarını bildirmir deseydi, ona səndiyən versiyada adam axardır. Deyir, ismin miqdarını bildirmir. Bəlkə sifətin miqdarını bildirir. Elə deyil. İmtihana gedənə beynini verəcəm sizə. Tamam, elə. Dua edin ki, o vaxta kimi elm inkişaf eləsin, gəlsin, ora çatsın. Müvəqqəti versən ki, Allah, get. Xələsinə, hazır, biraz elə verərəm. Hə? Sonra, kim özünü yaxşı yaparsın? Dersime gecikmeyen, vaxtında gələn zar. Tamam. Bitti. 85. 85. Cümləni hansı da tamlasa, miqdar sayı... Ay Allah. Niyə B olsun? Ah, o necə saya bilərsən? Məsələn, Aydın azacıq çalışqandır. Bu əlamətdir axı. Əşi olmalı deyil. Əşi olmalı çətinlik sözüb də. Belə. Deməli, ağrılı-acılı bir video izahında sonuna gəldik. Yəni, izləyin, izlətdirin, paylaşın. Nə bilim, bizə dəstək olun. Belə bu qədər. Qoy, daha çox adam faydamız toxunsun. Bu da bir qızma videonu sonlandırmaqdır ki, mənim təsiz başıma düşür. Belə, hələlik, özü qoruyun növbəti videolarda görüşək.